Bugün Təbriz'in yeni standartının təqdimat mərasimində insident yaşanıb. Mərasimdə yeni standart Zeynalabdin Rezəvi Xürrəmi çıxışı üçün kürsüyə çıxıb. Rezəvi çıxışını fars dilində etdiyi üçün etiraz başlayıb. Daha sonra Təbriz sakini kürsüyə yaxınlaşaraq qəfildən onun qulağının dibinə şillə ilişdirib. Hüquq mühafizə orqanları əməkdaşları hadisəyə müdaxilə ediblər. Qeyd edək ki, Şərqi Azərbaycan əyalətinə yeni təyin olunan Astandar Rezəvini farsca çıxış etməyə başlayarkən qəfildən şillə ilə vuran şəxs İran İslam İnqilabı Keşikçiləri Korpusunun polkovniki Əlizadədir. Hadisə baş verən zaman İranın Daxili İşlər Naziri Əhməd Vahidi də salonda olub. Xatırladaq ki, Zeynalabdin Rezəvi Xürrəm İran İslam İnqilabı Keşikçiləri Korpusunun generalıdır. Hadisənin sosial şəbəkələrdə yayılan videosunu sizə təqdim edirik. Salamünaleyküm.